Bakıda axtarışda olan şəxs özünü qumbara ilə partladıb. Big Az xəbər verir ki, hadisə paytaxtın Səbail rayonu Badandar qəsəbəsində yerləşən Maşın Bazarı adlanan ərazidə qeydə alınıb. Axtarışda olan şəxs Maşın Bazarı adlanan əraziyə gələrək özünü partlatmaq istəyib. Həmin şəxs zərərsizləşdirilən zaman o qumbaranı işə salaraq özünü partladıb. Hadisə zamanı 3 nəfər polis əməkdaşı da xəsarət alıb. Hazırda hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerinə cəlb olunub. Biabırçılıq. Bakıda şəhidin hesabındakı pul uğurlandı, vətən müharibəsinin şəhidi Kənan Siyavuşoğlu Qafarovun hesabındakı pul uğurlanıb. Yeni Sabah Az xəbər verir ki, bu barədə şəhidin anası Şəfaqət Qafarova hüquq mühafizə orqanlarına müraciət edib. Bildirib ki, oğlunun adına olan kartdan 3960 manat pul çıxarılaraq uğurlanıb. Şəhidin hesabı Beynəlxalq Bankda olub. Uğurluq isə bankın Naxçıvanı küçəsi 15-də yerləşən bankomatında baş verib. Məlumata görə iş araşdırılması üçün Yasamal rayon polis idarəsinə göndərilib. Qeyd edək ki, 1996-cı il təvəllüdlü Azərbaycan ordusunun əskəri olan Kənan Qafarov 8 oktyabr 2020-ci ildə şəhid olub. Göyçay rayonunda dəfn olunub.